İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatının Şərqi Avropa və Mərkəzi Asiya üzrə Antikorrupsiya Şəbəkəsinin İstanbul fəaliyyət planı çərçivəsində keçirilən tədbirlərdə, habelə Avropa Şurasının Korrupsiyaya qarşı dövlətlər qrupunda Azərbaycan Respublikasını təmsil edəcək nümayəndə heyətinin rəhbəri məlum olub. Arxasın xəbərinə görə Baş Prokuror Kamran Əliyev İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatının nümayəndə heyətinin rəhbəri seçilib. Bu barədə Azərbaycan Respublikasının Korrupsiyaya qarşı mübarizə üzrə komissiyasının yeni tərkibində ilk iclasında bildirib. Avropa Şurasının Korrupsiyaya qarşı dövlətlər qrupunda isə nümayəndə heyətinin rəhbəri Milli Məclisin deputatı Kemal Cəfərov seçilib.